3 gün kalır. Deyə bilərik ki, Aralık ayı, dekabr ayı çok düşerli bir aydı. Neçə gündən bundan öncə Cumhurbaşkanımızın doğum günüydü ve özellikle 2023 deyə bilərik ki, olağan üstü bir il oldu. Daha artık Qarabağlı bir toprağı elde etdi. İllər öncə Qarabağsız bir Azərbaycan, miskilli bir Azərbaycan yaşayırdı. Daha artık Azərbaycanın gözleri aydın olsun. Ve özellikle bugün dekabrın 27-sində Muğam mərkəzində bu akşam Muğam bayramıdır. Tam olarak Muğamın 15 illiyini biraz önce kutladık. Bildiğiniz təkir, birkaç saniyadan sonra mikrofonu uzatacağım. Bildiğiniz təkir, Xan Əminin kızı bu Muğam mərkəzinə gəlmişdi, Bəyim xanım. Mikrofonu uzadan da Bəyim xanım bizə nələri anlatacaq? Bizə arazın o tayında göt dök gözlə bəkildim. Hoş gördük sizə. Hoş görmüşük, hoş gəlmişsiniz. Çox sağ olun. Bugün bizim çox sevinçli bir günümüzdür. Dediyiniz kimi, qeyd etdiyiniz kimi, ayın 24-də Müzəffər Ali Başkomandanımızın doğum gününü qeyd elədik. Yaxın əsrlərə nəzər saldıqda, ərazi bütövlüyümüzün demək olar gəlmişsiniz. Çox sağ olun. Bugün bizim çox sevinçli bir günümüzdür. Dediyiniz kimi, qeyd etdiyiniz kimi, ayın 24-də Müzəffər Ali Başkomandanımızın doğum gününü qeyd elədik. Yaxın əsrlərə nəzər saldıqda, ərazi bütövlüyümüzün demək olar ki, tamamilə doğma vətənimiz Qarabağın işğaldan azad olunması Cənab Prezidentimiz İlham Əliyevin adı ilə bağlıdır. Və bu işdə şəhid olan bütün xalqımızın igid oğlanlarının hər birinin bu qarşısında baş əyirəm. Bizim qəhrəman igidlərimizə can sağlığı arz edirəm. Həmçinin bugün Beynəlxalq Muğam Mərkəzinin yaranmasının 15 ili tamam olur. Muğam sənəti Azərbaycan xalqının milli mənəvi sərvətidir və illər, əsrlər boyu bu... Daha artıq bu axşam dekabrın 27-sində ünlülərimiz, müğənnilərimiz, şarkı söyleyenlerimiz, əzgi söyleyenlerimiz, türkü söyleyenlerimiz, hər kəs bir araya gəlmir. Özellikle Azərbaycanımızın, Qarabağımızdan gələn bir səs. Geçenlerde de onunla bir çekilişimiz oldu. Sevinç xanım, Sevinç Sarı deyə bilərik. Gözleriniz aydın olsun, daha artık 2023 düşərli bir ildir. Daha artık bir Qarabağlı Azərbaycan yaşayır. Bayram bayrama karışmış. Hoş gördük Sevinç. Daha artık bir Qarabağlı Azərbaycan yaşayır. Bayram bayrama karışmış. Evet. Hoş gördük Sevinç Hanım. Hoş gördük. Çok sağ olun. Bugün tabii ki bizim için bayramdır, bizim için çok aziz bir gündür. 15 yıl bundan evvel bizim Beynəlxalq Muğam Mərkəzimiz təməli qoyuldu. Ta 15 yıl bundan önce necədirsə Muğam Mərkəzi, eləcə də davam edir, çok güzel bir yüksəkliyle, çok güzel bir belə programlarla, çok yüksek konsert, çok güzel konsertlerimiz olur burada. Burada halk artistleri, əməkdar artistleri, bizim tarixi sənətkarlarımız, burada xatirə gecələri olur, yaradıcılıq gecələri olur. Sevinç xanım, belə götürürsək ki, 15 il bundan önce buranın açılışında Bakıdaydınız mı ya haradaydınız? Yox, buranın açılışında burada iştirak eləmişəm. İştirak eləmişəm. Bu 15 ilin içərisində nələr oldu? Bu 15 ilin içərisində çox şeylər dəyişdi. Yəni, mən sizə bir söz deyim. Muğam mərkəzi olaraq, Muğam mərkəzi olaraq, Muğam sevərlərə həmişə belə bir-birindən gözəl, bir-birindən maraqlı. Oh,
Thank you.
Saygıdeğer, değerli soydaşlarımız, değerli yurttaşlarımız. Bugün diyebiliriz ki tam olarak yeni ile 4 gün kalmış. Dekabrın 27'sidir. Diyebiliriz 2023'ü geriye bırakıp 2024'e girecek. Özellikle bugün bir günlerin günüdür. Bugün Muğamımızın 15 illik bunun açılışıdır. Muğam mərkəzinə gəlmişik. Özellikle bugün Azərbaycanımızın musiqisinin üzerinde ünlülerimiz var. O ünlülerimizden gerçekten deyə bilərik ki, bir tar ustası. Musiqimizə bəzəh və düzəh verən, dünyaya tarımızı tanıttıran Mühlet Müslümov. Mühlet Müslümov, onun çalışmalarıyla bizim tanışlığımız vardı, onun tarıyla. Ancaq bu akşam Muğam Mərkəzində. Muğam Mərkəzində birkaç saniyadan sonra mikrofonu uzadacağım. Sayın Mühlet Bey bizim Muğam üzərində gerçekten bir kocaman çinardı. Onun duygularını almaq istərim. Hoş gördük. Hoş gördük, hoş gördük. Doğrudan da həqiqətən bu günlər həm yeni ilimiz gəlir, həm də ən əsası dünya Azərbaycanlılarının həmrəyliyi günüdür. 31-də. 4 gündən sonra və özəlliklə də ki 2023 Qarabağlı Azərbaycan yaşayırıq. Bu 23-cü ili biz yola salırıq. Doğru. Görün bu il nə ildir də? Bizim Ulu Öndərin 100 illiyi. Sonra bizim torpaqların bütövləşdiyi il. Xankəndi, Xanın kəndi gəldi. Axır Xankəndiyə biz girdik. Xankəndi bizim o öz torpağımızdır. Yəni bizim kimliyimizdir mən deyərdim. Və bugün Muğam Mərkəzinin, Beynəlxalq Muğam Mərkəzinin 15 illiyi. Görün neçə dənə bayramdır. Mən bugün çox şadam. Buranın təməli qoyulanda bizim möhtərəm prezident buranın təməl qoymasında mən iştirak eləmişəm. İlk dəfə açılanda da buranın səslənmə ilk ifa eləyənlərdən biri olmuşam. İndi burada bu 15 ildə görün nə qədər istedadlar yetişdi. O beynəlxalq Muğam müsabiqələrini görürsünüz yəqin. Bizim otaylı, butaylı Azərbaycandan iştirak edirlər. Kesinlikle dört gözle bəklirlər. Bəli, mən eşitmişəm ki, hətta Muğam müsabiqəsi canlı gedəndə bu məkandan gedir. Təbrizdə küçələrdə maşın olmur, adam olmur. Bu nədən irəli gəlir? Bu xalq kimliyini sevir, bu xalq mədəniyyətini sevir, Muğamını sevir ən əsas. Muğam bilirsiniz, böyük, fəlsəfi bir, müqəddəs bir işdir Muğam. Muğamı yetkinləşmiş beyin qəbul edir. Muğamı əsl Azərbaycanı, düzgün Azərbaycanını qəbul edir. Ona görə də sevirlər Muğamı. Mən də onlardan biriyəm. Mən heç sənəti qoyuram bir qırağa, bir sənətkar kimi yox. Bu xalqın adı bir nümayəndəsi kimi. Mən göz açdım. Evimizdə atam rəhmətlik bir balaca radiosu vardı. Mən uşaq idim. Mənə deyirdi ki, işdən gəlirdi nahara. O nahar idi. Mənə deyirdi, orada Qurdala indi Cənubi Azərbaycanla Mustafa Payan oxuyacaq. Nə bilim,
İqbal oxuyacaq. Mən də bilmirdim bunlar kim. Sonra ağlım kəsdi. Atam mədə ki, olay böyük xanəndələr. Sonra Rubaba xanım. Rubaba xanım mən qismət oldu ki, onu yaxından gördüm. Amma bir həftədən sonra mən onun üçün çalmalıydım, oxumalıydı klasik isimiz verilişində. O rəhmətə getdi. Mən böyük arzularım qaldı yürəyimdə. Özəlliklə Mirnazım bəy ondan çox yaxın olmuşdu. İşləyiblər, hə? Onlar işləyiblər ondan. Mənim sənət dostlarım onunla işləyiblər. Amma bizim ailədə mən o Rubaba xanım oxuyanda ağlayırdım həmişə. İndi də qulaq asanda ona mən sakit qulaq asamıram. Özlə, birisi sonra yollar açıldı, biz ayaq açdıq, getdik, gəldik. Sağ olsun İran İslam Respublikası ki, bizə şərait yarattı. Biz sənətkarlar, biz getdik, gəldik. Hər mən Ərdəbildən keçəndə kövrəlirəm, bilirsən niyə? Rubabanın sözü yadıma düşür, deyirdi ki, məni bu dəqiqə bıraxsalar, ayaq yalın eməkli eməkli gedərəm Ərdəbilə. Bu söz düşür yadıma, mən kövrəlirəm. Bu bir balaca sözdür. Rubaba ki, minlərlə insan dünyasını dəyişdi. Yüz minlərlə insan. Qismət olmadı o torpaqlar, gedənmədilər. İndi Sayın onların... Millət bəy, yol açılandan sonra o dönəmdə 1946-da Rubabənin atası Mirzə Xəlil ki, bu tərəfə ki gəlir. Bəli. Rubabənin anasının atasını gəlirlər barmaqlarını vururlar. Yəni belə nazaq ilə barmaqlarını kəsirlər ki, Mirzə Xəlil haradadır, bunlar haraya gedir. Amma Rubabə diri qalmadı, onları bilmədi. Amma Tahirə bacısı gedəndə bunları belə bir çox böyük bir faciə ilə qarşı-qarşı. Bunu deməkdə yarım. Özəlliklə biz deyə bilərik ki, bu 100 ilin içərisində nə qədər siz də Güney Azərbaycan kökənlisiniz. Bilirəm ki, dədələriniz Ərdəbildən gəlmiş. Ulubabalarım gəlib. Xalxaldan gəlib. Doğrudur, Xalxalda. Nə qədər məsələn insanlarımız o taydan bu taya gəliblər, yetişiblər, sizin kimi musiqimizə böyük bir əmək vermişlər. Yenə də, mən yenə də o işi davam edirəm. Yəni, mənim bacılarım, qardaşlarımdır, mənim kökümdür. Yəni, oradan kim gəlirsə, mən onu təmənnasız qabul edirəm, öyrədirəm. Bir neçə hal-hazırda yetirməm var Ərdəbildə, Təbrizdə. Gediblər orada məktəb açıblar. Hətta mən onu qeyd edirəm ki, mən üzlərin görmədiyim tələbələrim var. Qiyabi olaraq. Mənə bu sosial şəbəkədə çəkirlər, göndərirlər ki, biz sən tarunla böyümüşük, sən tarunla bəhrələnirik. Özləri özlərinə öyrənirlər. Görün, nə boydur? Sanal dünyasından öyrənirlər. Bəli. Görün, indi bu xalq nə boydur istedatlı xalqdır ya. Bizim xalqımız doğrudan böyük istedatlı xalqdır. O let yazısına qulaq asarsa, öyrənir məllimsiz, ustasız. Bu çox çətin bir işdir. Bunu hər kişi bacarmır. Hər kişi bacarır bunu. Mənim arzum odur ki, biz qardaş ölkəyik. İran, Azərbaycan, dostluq. Tezliklə quru sərhədlərimiz də açılsın inşallah. İndi biz yenə də hazırıq orada gedib konsertlər verməyə. Özlə mən onu qeyd edirəm ki, mənim məşğul olduğum musiqi baş tərpədən musiqidir, ayaq tərpədən musiqidir. Niyə belə bu taydan o taya gedən musiqiçilərimiz vardır? Niyə onlara deyirlər ki, Tehranda konsert olacaq, amma Təbrizdə konsert olmayacaq? Bu bir gerçəkdir. Yəni bu danılmaz. Yox, son illərdə mən olmuşam. Təbrizdə də konsertlərdə olmuşam. Ərdəbildə, Urmiyədə, Zəncanda, Meşkində. Yəni olmuşam bunlarda. İndi elə musiqilər var ki, burada da onu mən qəbul eləmirəm. Heç istəmərəm orada gedib o musiqilər, bayağı musiqilər orada səslənsin. Çünki atası, anası bilinməyən musiqilərlə məşğul olanlar da çoxdur. İstəmirəm onu o taydakı qardaşlarımız o təsir altına düşsünlər. Öz musiqimizi tanısınlar, Qara Giləni tanısınlar. Əsr xalq mahnılarımızı tanısınlar. Bilirsən nə qədər burada xalq mahnıları var, Təbrizdə yaranıb o. Mən bu yaxında bilmişəm onları. Bütün xalqı da yaradıb, gəlib burada ancaq oxuyublar. O mahnıların çoxun Rubabə onları canlandırdı. Bəli, Rubabə oxuyub onu. Öz də poetik mahallardır. O mahallar, yəni hər bir Azərbaycanın evində o gələndə onun səsi, mən inanmıram ki, o Azərbaycanın o laqeyd qalır. Çox gözəl mahallardır. Siz də sağ olun ki, belə müsahibə alırsınız, bu müsahibələri biz də sizinlə bölüşürük. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, bu axşam bizdən ayrılmayın, bizlə qalın. Birazdan sonra böyle muğamın 15 illiyinin açılışı olacaq. Deyə bilərəm ki, Azərbaycanımızın ünlüləri bir araya gəlib. Musiqi dediyimizdə, türkülər dediyimizdə, əzgilər dediyimizdə, mahnılar dediyimizdə bu bizim varlığımızdır.
dilimiz varlığımızdır, Türkçəmiz sağlığımızdır. Türk olub, Türk yaşamaq son sözümüzdür. Saygılarımı, sevgilerimi sunarım. Antiv aparıcısı Elyaz Yekənli, əsən qalın. Və təbii ki, başqa tədbirlər də çox olur. Mən indi Muğam haqqında, klasik poeziya haqqında çox danışırım, amma müxtəlif başqa festivallar, müxtəlif başqa layihələr də həyata keçirilib Muğam mərkəzində. Amma təbii ki, ön planda, ön cərgədə bir lokomotiv olaraq bizim milli mədəni irsimizin qorunmağı, gələcək nəsillərə ötürülməyi və bu istiqamətdə Muğam sənətinin və klasik poeziyanın rolu. Bu həyat həmişə mən sevinirəm ki, Muğam mərkəzinin hər bir dövrdə fəaliyyətinin ana xətti olur. Bu xüsusda çox layihələr həyata keçirdik və tək konsept olaraq yox. Misal üçün, bizim o fayədə müxtəlif elmi konferanslar, bizim klasik bir sənətkarlarımızın, Muğam ifaçılarının həyat və yaradılığına həsr olunmuş dəyirmi masalara, görürsünlərin bu işdə çox aktiv idi, çox əziyyətləri var idi. Yəni, Muğam mərkəzi həm konsept olaraq, həm də ki, bir elmi araşdırma mərkəzi olaraq o funksiyanı öz üzərinə götürdü. Çox sayılı kitablar çap olunub Muğam mərkəzinin dəstəyi ilə bizim klasik sənətkarlarımız haqqında, xanəndələrimiz, ifaçılarımız haqqında. O kitablar da Muğam mərkəzinin artıq çox profilli fəaliyyətini göstərir. Hər bir Azərbaycanlı öz milli mənsubiyyətinə görə qürur hissi keçirməlidir. Və Azərbaycançılığı, Azərbaycanın dilini, Azərbaycanın mədəniyyətini, Azərbaycanın milli mənəvi dəyərlərini, adət-ənənələrini biz yaşatmalıyıq. Thank you.
Sabitadan bir dur gel, ondan tebrik edelim, çok güzel. Çok yaşlı, çok güzel, güzel de paylaşır. Çok istemezli olan, hem sağlık hem böyle yaşlı olayım. Tebrik edelim, daha ucağlar, ucağlar, ucağlar. Sağ olun. Merhaba hanım bu işte, adı var ya. Çok sağ olun, sağ olun. Değerli soydaşlarımız, bildiğiniz için 2023'ün biz tam olarak son aylarındayız. Güz sularını geride bıraktık, kış donarına girdik, kışın ilk aylarında. Özellikle bu ay, dekabr ayı çok bizim için düşerlidir. Burada çok güzel, böyle mühteşem günler yaşadık, mühteşem tedbirler oldu Azerbaycan çapında. Özellikle bugün dekabrın 27'si, 3 gün Azerbaycan dayanışma gününü, Azerbaycan həmrəylik gününə qalır və özəlliklə 4 gündə yeni ilə qalır. Özəlliklə bugün 27-si Bakıda Muğam mərkəzində bugün Muğamın 15 illiyinin deyə bilərək ki açılışıdır, törənidir, bir şənlik törən vardı. Bugün deyə bilərək ki Muğam bayramıdır. Muğam bayramına katılan ünlülərimiz vardı, dəyərlərimiz vardı. Birazdan sonra onlar səhnə alacaqlar. Onlar gözəl mahnılarını, türkülərini, əzgilərini, musiqilərini səsləndirəcək. O dəyərlərimizdən birisi, bilirsiniz ki, o tayda görüntüsüyle, simasıyla ve özellikle sesiyle, özelliğiyle, güzelliğiyle Nezaket Teymirova. Onun sesi Araz'ın o tayında, yani diyebilirim ki bir insan olmaz ki Nezaket Hanım'ın sesini duymasın. Özellikle bu akşam sahne aldığında neler bize söyleyecek? Hoş gördük. Hoş gördük. Teşekkür ederim bu necə deyirlər, bu konsertdə görüşdüyümüzə görə və bütün Azərbaycan xalqının yeni il münasibəti ilə təbrik edirəm və həmrəylik günü münasibəti ilə bütün Azərbaycan hansı ölkədə olmayaraq, baxmayaraq Azərbaycanlarımızı birliyə çağırıram və həmişə Azərbaycanlı deyəndə ürəkləri döyünsün ki, bizlə də vəhdət daşıyır ki, hər dəfə həqiqətən də səfərlərimiz olanda Azərbaycanın o taylı, bu taylı Azərbaycanımızın həmişə demək bir amalı var ki, Azərbaycanımızı həmişə yüksəklərdə görmək. Və təbrik eləyirəm yeni il münasibəti ilə və arzu eləyirəm sağlamlıq, bərəkət, ruzu, bundan gözəl insana təbii ki, nə lazımdır. Bu günlərinə çox gözəl gündə gəlmişsiniz və Muğam mərkəzindən 15 illik idi və həqiqətən də mən xatırlayıram ki, Muğam mərkəzinin məhz Heydər Əliyev adına demək Heydər Əliyev adına fond, Heydər Əliyev fondunun layihəsidir və o vaxtı da bizim əzizimiz, dəyərlimiz Mehriban Əliyeva bu layihəni sənətkarlarla birgə təqdim eləyəndə, bu layihənin üzərində işləyəndə bütün sənətkarlarımız yığmışdı. Və bu layihədə mən də və digər sənətkarlarla birgə yer almışdım. Çox xoşbəxtdik ki, Muğamımıza belə dəstək verirlər və Muğam bizim ana laylamızdır. Ona görə də bunu sevməmək qeyri-mümkündür. Bu bizim özümüzdür, canımızdır. Demək olar ki, Azərbaycan musiqisi həmişə seçilib və həmişə tamaşaçılar tərəfindən, xalqımız tərəfindən qorunubdur. Bu gün də çox şadıq ki, bax bu Muğam mərkəzimizin 15 illiyi idi və Muğamımız deyərdim ki, necə ki atalarımız, babalarımız bizə miras qoyubdu, həmişə də bu evdə demək olar ki, mən hiss eləyirəm ki, bu günlərinə ustadlarımızın ruhu buradadır. Ona görə ki, bu istər xalq musiqi, mən deyirəm, necə deyərlər, qorunmalıdır, saxlanmalıdır, dəstək olmalıdır hər zaman və bugün də çox xoşbəxtdir ki, yenə də evimiz var, Muğam evimiz var və bugün də iştirak edəcəyik mən. Özəlliklə bir günü Azərbaycan televiziyası olaraq bugün sizi canlı yayında görəcəyi belə bir çəkilişlərimiz olacaq. Araz'ın o tayında olan soydaşlarımıza nə demək istərsiniz? Bilirəm ki, sizin sevənlər çoxdur, saysız, ölçüsüz. Çox təşəkkür edirəm. Mən də təbii ki, çox necə deyərlər, mesajları alıram o taydan.
və biz canımız bir, qanımız bir, biz bir vahid bir Azərbaycanımız var təbii ki. Baxmayaraq ki, biraz ayrıq, amma birik biz, ruhumuz birik, amalımız birdir. Ona görə mən bütün otaylı həm vətənlərimə salam deyirəm. Allah can sağlığı versin və yenilərini təbrik edirəm. Çox sağ olun, Maru. Dəyərli soydaşlarımız, düzdür, Araz bizi bölsə də, amma bizim musiqimiz bölünmüyüb. Azərbaycan Milli Hükuməti devrilindən sonra, Təbriz işğal olandan sonra o taydan bu taya rubabə gəlir. Rubabənin yetirdikləri və mahnılar səslənir və özanlıqlə bugün mahnılarımız, bizim bir ortaq dəyərlərimiz var. O ortaq dəyərlərimizin üzərində də çalışan nəzakət xanımlardır. Minlərcə belə musiqi üzərində durmadan çalışan və əmək verəndir. Son sözünüz. Son sözüm, mən mahnı ilə ifa etmək istəyirəm və elə bu mahnı ilə də tamaşaçıların bayrağı təbrik edirəm. Elə canlı olsun buna görə ki, bəli. Birinci kərədir ki, bir Güney Azərbaycan TV-si sizə mikrofon uzatmış. Təbriz üstü miyanəm, gül sübülə boyanəm, oxu bülbülüm, oxu balam, bəlkə yarım oyanım, oxu bülbülüm, oxu balam, bəlkə yarım oyana, noleydi yarım noleydi, qafqara bir çay oleydi, hamıya çirkin olsam da balam, yarıma göçəy oleydim, hamıya çirkin olsam da balam, həm vətənlərimə göçəy oleydim. Çox təşəkkür edirəm. Çox sağ ol Günan, səsinə sağlıq, sözünə sağlıq, gerçəkdən duruşuğuna, gözəlliyinə sağlıq. Buna görə ki, Azərbaycanımızın bunları dəyərləridir. Buna görə ki, bunlar vardır, Azərbaycan sözünü dünyaya danışa bilir. Dəyərli soydaşlarımız, bizdən ayrılmayın. Bir neçə dəqiqədən sonra bu muğamın 15 illiyinin şölən törəni, şənlik törəni və bayramı açılışı olacaq. Orada dəyərli müğənnilərimiz, mahnı söyləyənlərimiz, oxuyanlarımız və ötüşənlərimiz. Nə gözəl belə mahnılar sərgiləyəcək. Bizdən ayrılmayın, bizlə qalın. Antiva aparıcısı Elyaz Yekənli, əsən qalın.